Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil seçməyə gəlmişik Xırdalanda. Xırdalanda Heydər Parkının qarşısında Abşeron City yaşayış kompleksində. Deməli, 115 kvadratdan ibarət 3 otaqlı mənzil seçib təqdim edəcəm mən sizə. Binamızda tam yaşayış var, bütün kommunallar mövcuddur. Deməli, bura mənzilimizin koridor hissəsidir. Görürsünüz, çox gözəl dizaynla təmir olunub. Sanitar qovşaqları mən sizə çəkib təqdim edəcəm. Sanitar qovşaqları ayrı-ayrıdır. Bura duş kabinidir. İstilik sistemi kombidir. Kombinin aparatı quraşdırılıb, hazırdır. Bura sanitar qovşağıdır. Deməli, evimizin proyekti də çox gözəl dəyərli izləyicilərimiz. Xırdalanda ən elit komplekslərdən biri olan Abşeron City yaşayış kompleksində çox gözəl bir mənzilimiz satışa çıxıb. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağının ölçüləri görürsünüz, olduqca genişdir. Hörmətli izləyicilərimiz, mənzilimiz kreditlə satılmır, nəqd formada satılır. 115 kvadrat ümumi sahəsi Xırdalanda prospekt yolunun kənarında, Heydər Parkının qarşısında yerləşir. Deməli, buradan balkona çıxışlı qonaq otağından keçək mən sizə evimizin mətbəxini çəkib təqdim edim. Belə bir səliqəli mətbəxi var. Mətbəx mebeli hazır alınıb, quraşdırılıb. Hazır alıb köçüb yaşaya biləcəyiniz bir mənzildir. Mətbəxdən də qonaq otağına burada keçidi var. Görürsünüz, üzr istəyirəm, yataq otağına keçidi var. Mətbəxə həm qonaq otağından, həm də yataq otağından keçə bilərsiniz. Mən sizə qonaq otağını və mətbəxi çəkib təqdim etdim. İndi isə yataq otaqlarını çəkib təqdim edəcəm. Yataq otaqlarımızın da ölçüləri olduqca genişdir. Burada evimizin yataq otağıdır. Mətbəx mebeli, kombi hamısı quraşdırılıb, hazırdır. Dəyərli izləyicilərimiz, mənzilimizin ümumi sahəsi 115 kvadratdır, satış qiyməti isə 139.000 manatdır. Təbii ki, real alıcı olarsa qiymətdə razılaşmaq olar. Burada evimizin digər yataq otağıdır. Bu yataq otağından da deməli, evimizin balkonuna çıxışı var. 2 balkonu var. Belə bir geniş balkonu var. Hörmətli izləyicilərimiz, bir daha xatırladıram, Xırdalanda Abşeron City yaşayış kompleksində Heydər Parkının qarşısında 3 otaqlı mənzilimiz satışa çıxıb. Ümumi sahəsi 115 kvadratdır, satış qiyməti isə 139.000 manatdır. Dəyərli izləyicilərimiz, sizin də Xırdalanda əmlakınız varsa, əmlakını satmaq istəyirsə bizimlə əlaqə saxlaya bilərsiniz. Tez zaman çəkib satışa nail olarıq. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub videolarımızı bəyənməyi unutmayın. Təşəkkürlər.